Uşaqlarımız və uşaqlardan danışdıq, amma uşaqları qoruyan təbii ki, uşaqların tərbiyəsi ilə və sağlamlığında ilk belə dəyişiklikləri görən bizim analarımızdır və biz həftədə bir dəfə qadınlarımıza vaxt ayıraraq ginekoloji problemlərdən danışırıq ki, qadınlarımız da, mən hər zaman deyirəm ki, Azərbaycan xanımları dünyanın ən fədakar xanımlarıdır və xoşbəxtliyə ən layiq xanımlardır və buna görə də biz həftədə bir dəfə bu mövzuda söhbət etmək üçün həm savadlı mütəxəssis, həm gözəl həkim, pasiyentlərin, gənc anaların və bizim həkim işi komandasında sevimlisi olan Səltənət xanım Məcidovanı dəvət etmək istəyirəm Vital Klinikadan. Buyurun, doktor. Hoş gəlmişsiniz. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Keçək, başlayıq yenə bu xanımların problemlərindən danışmağa. Çünki siz hər verilişdən sonra, xüsusilə siz gedəndən sonra da bizə o qədər suallar gəlməyə davam edir, o qədər SMS-lər, zənglər gəlir ki, biz çalışırıq, problemlər bitmir, xanımların problemləri bitmir və bugün istəyirəm biraz, yəni həm aktualdır, həm çox eşitdiyimiz, həm də doğru bildiyimiz yanlışlarla dolu olan bu rezus faktor məsələsindən danışaq ki, mənim rezusum mənfidir. Onun rezusu müsbətdir. Yəni, ümumiyyətlə, bu məsələlərə aydınlıq gəlir. Rezus faktor nədir? Necə olmalıdır? Rezus qadında mənfi kişidə müsbət olanda, yoxsa qadında müsbət kişidə mənfi olanda, amma təhlükəlidir? Nə ilə təhlükəlidir? Doğrudan da təhlükəlidirmi? Yəni, bu sualların cavabını tapaq bugün. Əlaqə nömrəmizi xatırladım. 012-404-3115 və ya Instagram səhifəmiz həkim işinə öz suallarınızı yazın, əziz xanımlar. Səltənət xanım, nə qədər ki, buradadır, fürsətdən istifadə edin. Buyurun, doktor. Əvvəla, salam, xoş gördük. Bütün xalqımıza müstəqillik bayramını təbrik edirəm mən də. Sizin təbriklərə qoşuluram. Və aktual mövzudur bugünkü mövzumuz əlbəttə ki, bu rezus konflikt. Aktual mövzudur məhz analarda rezus mənfi olan xanımlar üçün çox aktual mövzudur bu bugünkü gündə. Bəzən heç buna fikir vermirlər analar. Bəzən həqiqətən də bir qədər anlayışları olur və narahat olurlar və narahat olmağa da dəyər həqiqətən də. Ümumiyyətlə, rezus nədir? Rezus zülaldır, orqanizmdə olan zülaldır. Hansı ki, qanımızda eritrositlərin üzərində olur. Əgər rezus müsbət deyiriksə, demək, bu zülal orqanizmimizdə var. Yox, əgər biz rezus mənfi deyiriksə, demək, orqanizm sadəcə bu zülal iştirak etmir. Və niyə bizim üçün bu maraqlı olmur? Bütün ömrümüz boyunca bu rezusun mənfi, müsbət olmağının bizə heç bir mənfi təsiri yoxdur. Yəni, biz bu rezus olmasa da yaşayırıq, heç bir xəstəliyi filan olmur, narahatçılığımız olmur, rezus olaraq da yaşayırıq. Ta ki, hamilə qalana kimi xanımlara bu narahatçılıq vermir. Əgər orqanizmdə zülal yoxdursa, söylədiyimiz həmin o rezus yoxdursa, hamilə qaldıqdan sonra anaya və dölə mənfi təsirlər var. Yəni, daha doğrusu desək, anaya yox, sırf dölə mənfi təsirləri var bu rezusun. Nə mənfi təsirləri var? Söyləyək ki, ata rezus müsbətdir. Yəni, bu zülal atanın orqanizmində var, ananın orqanizmində yoxdur. Biz bilirik, bizim orqanizmimiz özü-özünü qoruyur. Yəni, orqanizmin özünü müdafiə funksiyası var. Və orqanizmimizə düşən hər hansı bir yad cisim özünü hər hansı bir problemdən göstərəcək. Ya nəsə dəmir parçası qalarsa irinləmə verəcək, orqanizmə hər hansı bir yad cisim düşərsə onun əksinə qarşı orqanizm ya hərarətimiz qalxacaq, ya iltihabi proses gedəcək, hər hansı bir proses gedəcək. Eyni ilə də rezusda olduğu kimi, zülal əgər orqanizmizə, yəni adətən uşaq atanın rezusunu götürür, 90% hallarda, 80% hallarda atanın rezusunu götürdüyü üçün ananın orqanizminə düşən körpədə, əgər rezus müsbətdirsə, yəni bunu yad cisim kimi qəbul edir və çalışır onu bədəndən uzaqlaşdırsın. Adətən də ikinci hamiləli, sonraki hamiləliklərdə bu çox olur. Niyə? Çünki birinci hamiləlikdə anayla dölün qanı qarşılaşmır, bir-birinlə toqquşmur deyə onu yad cisim kimi qəbul edə bilmir. O zaman belə bir sual verim sizə. Deyək ki, birinci hamiləlikdə uşağın da rezusu mənfidir, ananın qanını götürür və heç bir problem olmuyor. Bu növbəti hamiləlikdə o riski azaldırmı? Əlbəttə, qat-qat azaldır. Yəni, növbəti hamiləlikdə ilk hamiləlik kimi olacaq, daha risksiz olacaq. Amma 100% təminat vermək sığortalamaq olmaz ki, bu risksiz hamiləlikdir. Bəzən olur ki, həqiqətən də ilk hamiləlikdə belə narahatçılıq verir. Niyə? Olur ki, hamilələrdə 12 həftəsində, 15 həftəsində, yəni hamiləliyin ilk həftələrində qanaxma ola bilər, hər hansı bir düşük təhlükəsi ola bilər və bunun qarşısını biz müalicə ilə alırıq. Yəni, bunun müalicəsi var. Əgər düşük təhlükəsi varsa, rezus faktora görə yox. Hər hansı bir səbəbdən xanımda düşük narahatçılıq ola bilər və qanaxma verə bilər. Və bu qanaxma fonunda da sırf birinci hamiləlikdə də
rezus mənfi olmağı bölə mənfi təsirini göstərəcəkdir. Ona görə hər hansı bir ilk hamiləlik abortla nəticələnsə belə, düşüklə nəticələnsə belə, hər hansı bir qanaxma olsa belə, mütləq bu rezus konfliktin qarşısını almaq lazımdır. Hı-hı. Və bunun bugünkü gündə qarşısını almaq nədir? Biz xaricdən xüsusi antisellər, yəni vaksinlər deyirik, immunoglobulin deyirik, xüsusi immunoglobulini bədənə yeridərək biz bu gələcəkdə baş verən fəsadların qarşısını belə söyləyək, bir 50%, 60% almış oluruq. Ona görə hamilə qalan hər bir xanım, əgər qadın məsləhətxanasına qeydiyyata düşürsə, doğum evində qeydiyyata düşürsə, birinci növbədə qan qrupu yoxlanılmalıdır. Çünki əksər hallarda biz nə ilə söyləyirik? Şəxsiyyət vəsiqəsində olan qan qrupu ilə söyləyirik ki, qan qrupumuz müsbətdir və yaxud da ki, mənfidir və bununla da davam edirik. Amma hər bir həkim, ən azından həkim yoxlayır bunu və xanımlar da bundan imtina etməməlidirlər. Mütləq hamiləlik vaxtında, ilk hamiləlikdə də əlxüsus, qan qrupu rezus faktor yoxlanılmalıdır. Biz yenə sual yağışına tutulmuşuq, ona görə qısa-qısa çalışaq, hər kəsə cavab verək. Bəydə, kişidə rezus mənfidir, qadında müsbətdir, ikinci hamiləlik təhlükəlidir deyiblər. Doğrudan da mı belədir? Xeyr. Əgər kişidə rezus mənfidirsə, anada rezus müsbətdirsə, heç bir təhlükəsi yoxdur. Heç bir problem olmaz. Çünki bizim, mən bayaq başa saldım ki, rezus zülaldır və bu zülal zaten bizdə var artıq. Və yoldaşında əgər varsa, yoxsa bu bizim nə bizim orqanizmizə, nə körpənin orqanizminə bir mənfi təsir olmayacaq. Təşəkkürlər. Yazıblar bizə. Demək, hər vaxtınız xeyir olsun. Hamiləlik zamanı menstruasiya baş verməsindən danışardınız. Aha. Hamiləliyin ilkin əlamətlərindən biri menstrual siklin 9 ayın müddətində olmamasıdır. Və həmişə dönə-dönə söyləyirik ki, hamiləlik zamanı ən ağır şikayətlərdən biri, ən problemli şikayətlərdən biri ağrıdır. Ki, hamiləliyi də 9 ay ərzində ağrı olmamalıdır və qanlı ifrazatdır, yəni menstrual sikl olmamalıdır. Bu, mümkün deyil və yəni əks bir şeydir. Hamiləlik zamanı menstrual sikl qətiyyən olmamalıdır. Əgər hər hansı bir qanlı ifrazat varsa, bu, hər hansı bir təhlükədən bizə xəbər verə bilər. Ya cildin ayrılmasından, ya ola bilər ki, hər menstrual sikl, yəni əvvəllər xanım necə ayda bir dəfə menstrual sikl görürdüsə, bəlkə üst-üstə düşübdür, bəlkə hər hansı bir narahatçılıq yaradıbdır, amma menstrual sikl hamiləlik vaxtında 9 ay müddətində qətiyyən olmamalıdır. Yəni bu elə bir şey varsa, narahatçılıq varsa mütləq həkimə müraciət etsin. Bəzən olur xanımlarda iki buynuzlu uşaqlıqlar. Yəni elə xanım var ki, deyir ki, mən menstruasiya olurdum deyə 5 ayına kimi xəbərim olmayıb ki, hamiləyəm. Xeyr. Bu qanlı ifrazatdır və bu düşük təhlükəsindən xəbər verəcəkdir. Yəni elə bir şey mümkün yəni, deyil. Yəni bu normal bir yəni, söylədiyim kimi bir faktor var ki, uşaqlığın patologiyaları var. İki buynuzlu uşaqlıq. İki buynuzlu uşaqlıqda hər buynuzun özünün daxili endometrisi olduğu üçün ola bilər hamiləlik zamanı bir buynuzda hamiləlik getsin, digər buynuzda isə qanaxma olsun. Yəni ay bay menstrual sikl görürsün və bu da gələcəkdə düşüyə səbəb ola bilər. Ona görə belə bir hal varsa, mütləq həkimə müraciət etmək lazımdır. Tamaşaçımız var xəttdə. Adı Şahanə xanım. Bəli, salam. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı ünvanlayın. Digər tamaşaçılarımız da gözləyir çünki cavabını. Xanım, mənim sualım həkimə Sərtənət xanım idi. Buyurun. Sərtənət xanım, ikinci hamiləliyimdə mənim qanaxmam olmuşdu, atılışım olmuşdu. Analiz vermişdim, ancaq bilinmir nəydəndir. Hansı analiz verdiniz? Kardiolipin. Aydındır. Təşəkkür edirik sualınıza görə. İndi analiz vermişsiniz, həkiminiz bilmirsə, telefonla Sərtənət xanım, haradasınız? Qanaxmanın səbəbləri həqiqətən müxtəlif ola bilər. Bu, ta ki, ağır iş görməkdən, əyilib durmaqdan, bir düzgün olunmayan hərəkətdən tutmuş, hər hansı bir endokrin problemlərə kimi, qalxana bənzər funksiyasının pozulmasına kimi və elə özünüz də söylədiyiniz ki, kardiolipin analizi verilibdir. Bir tək kardiolipin analizindən qanın laxtalanma sistemi, antifosfolipid sindrom deyirik biz buna, qanın laxtalanma sisteminə kimi hər bir şey yoxlanılmalıdır əlbəttə. Yəni bu qanaxmanın səbəbi müxtəlif ola bilər. Biz cift ayrılır. Qanaxma nədən olur? Cift ayrılır uşaqlıqdan daha əksər hallarda. Ciftin ayrılmasına səbəb də bu infeksiyalaşmış hamiləlik ola bilər, bu cinsi infeksiyalar ola bilər, bu qanda olan zooinfeksiyalar ola bilər, sitomegalovirus, herpes, toksoplazma viruslar ola bilər. Yəni müxtəlif səbəblərdən tamamilə ola bilər. Əgər belə bir narahatçılıq olubsa, bu arterial təzyiqin yüksəlməsindən ola bilər. Yəni belə bir problemlə rastlaşmısınızsa, mütləq digər hamiləliyi planlaşdırmadan öncə səbəbi araşdırın, tapın. Hamiləliyin müalicəsi aparılsın, daha sonra hamiləliyi olsun. Çünki əgər belə bir səbəb qalırsa, demək o birisi hamiləlikdə də özünü göstərəcək əlbəttə. Ayan adlı tamaşaçımız yazıb, "Salam Tutu xanım, mənim 32 yaşım var. Menstruasiya olmuram. Olanda da ayda bir gün bir neçə saatlıq. Bu da məndə kökəlmə verir. Bu nədən ola bilər? Müalicəsi varmı? Həkimə bu haqda sual verərdiniz. Amma Ayanın cavabını biz Xədicənin sualından sonra. Xədicə xanım. Xədicə xanım. Bəli.
Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı ünvanlayın. Bu gün sizin müstəqil bayramınızı da təbrik edirəm. Təşəkkür edirəm əzizim, sizinlə bağlı. Sualım qızım barəsindədir. Buyurun. Mənim qızım bir dənə uşaq olur, 9 aylıqdır. Yenə hamilədir. O 9 aylıq uşağa süt verir. Deyirlər ki, güya hamilə olan qadın uşağa süt verə bilməz. Bir də o barədə sual vermək istəyirdim ki, o uşağı qalanda, hamilə olanda qaytarır. Qaytıranda yaşılıq qaytarır da. Deyir ki, ağzın zəhər kimi olur. Amma ki, onun bir fəsadda heç bir xəstəliyi yoxdur. Apabla həkimə. Aydındır sualınız. Aydındır sualınız bizə. Doktor cavablandıra. Təşəkkür edirəm zənginiz üçün. Birinci ilk suala ki, hamilə olarkən digər uşağı südlə qidalandırmaq olar ya olmaz? Olmaz qətiyyən. Birinci, həm... Orqanizmimizdə lazımı vitaminlər, mineral maddələr artıq süd vasitəsilə uşağa gedir və orqanizmdə olan körpənin böyüməsi üçün lazımı mühit olmur. Yəni, lazımı vitaminlər, minerallar çatışmır və nəzərə alaq ki, orqanizmdəki övlad ya inkişafdan qala bilər, ya hər hansı bir qüsurla doğula bilər. Yəni, lazımı olan maddələri anadan ala bilmir. Bu bir və eyni zamanda da süd verdiyimiz uşaq, yəni müəyyən hissəsini əgər orqanizmizdəki alırsa, zaten o südün tərkibində kifayət qədər vitaminlər qalmır. Ona görə düzgün deyil əslində körpəni qidalanma və hormonal problemlər olduğu üçün o hormonal problemlərlə də, hormonların yüksəlməsi ilə də belə süd vermək, uşağa süd vermək düzgün olmaz. Deyil. İkinci yaşıl qaytar. Hamilə qaldıqda qaytarmalar bu toksikozda hamiləliyin erkən toksikozudur. Ola bilər səhər yuxudan duranda qaytarmalarda ona görə ödünə bir yerdə qaytarma, yəni ac qarnı olan zaman olan qaytarmalarda bunun qarşısını almaq lazımdır. Mütləq toksikoz olmamalıdır. Olmamalı deyən minimal olmalıdır. Ola bilər xanımlarda minimal toksikoz olsun, amma bunun həddən ifrat dərəcədə çox olmasının qarşısını almaq lazımdır. Yəni, gündə bir neçə dəfə qaytarmaq filan bunlar düzgün deyil. Ona görə gün ərzində mayenin miqdarını çoxaltmaqdır, düzgün qidalanmaqdır, rasionla qidalanmaqdır, az-az tez-tez. Əlbəttə, bir saat, saat yarım ayaqla təmiz havada oksigen qəbuludur. Yəni, bunun qarşısını almaq vacib şəkildə lazımdır. Bir də ayanın sualı qaldı ki, bu ayda bir dəfə menstruasiya olurum, bir neçə saat və kökəlirəm. Tamamilə düzgün deyil bu belə bir vəziyyət. Əgər belə bir vəziyyət varsa, 32 yaşda siz çoxdan artıq həkimə müraciət etməliydiniz və bunun qarşısını almaq lazımdır. Mən bilmirəm, xanım indi ailəlidir, ailəli deyil. Ailəli deyilsizsə, ailə qurduqdan sonra övladın olmağına problem yarada bilər. Bəlkə xanım... Yə, nə etsin burada... Bu poliksik ovar sindromu ola bilər, hiperproloksinemiya ola bilər. Bu qalxana bənzər vəzinləndə ola bilər, bu süd vəzisinlə əlaqədar ola, bu hipofizlə, beyinlə əlaqədar olan bir vəziyyət ola bilər, bu yumurtalıqla əlaqədar olan vəziyyət ola bilər. Ona görə mütləq həkimə müraciət və ginekoloqdan və yaxud da ki, paralel olan endokrinoloq da ola bilər, ginekoloq da ola bilər, yəni paralel aparılan bir müalicə. Amma ixtisas üzrə öz həkiminə müraciət etsin. Çünki bir həkim hər bir şeyi müalicə eləyə bilməz. Yəni mən ginekoloqamsa, mən endokrinoloq problemləri əlbəttə ki, müalicə edə bilməyəcəm. Ona görə düzgün mən yeni ixtisas fikirləşmişəm də buna görə hər şey yoluq. Hər şey müalicə edən. Türkan xanım. Ay Türkan xanım. Hanı bəs Türkan xanım? Türkan xanım hələ xəttə qoşulmur. Türkan xanım, alo. Bəli. Hər vaxtınız xeyir olsun. Çox sağ olun xanım. Həkimə sualım var. Buyurun, buyurun. Bütün suallar həkimədir. Bahsin həyəcanlıyam və. Buyurun, həyəcanlanmayın. Məndə 2 dəfə hamiləlik oldu 5 həftə. 5 həftəsində həmişə 5 həftəsinə çatanda inkişafdan dayanır düşür də. Bir də parkinsonla deyir həkim məndə, azaşı pozğunluğu da var. Mən o uşağın deyirək ki, hormonlandı da, dəqiq araşdırılmır düşməyini. O parkinsonda da ki, müalicə elətdirəm, heç vaxt getmir. Çox özür istəyirəm. Siz qalxanvari vəzinizi yoxlatdırmışsınız, zobunuzu? Hə, yoxlatdırmışam. Heç nə yoxdur. Dopler yoxlatdırdım doplerdə. Hormonlarınız necə? Hormonlarımızı bir dəfə yoxlatdırmışdım, heç nə çıxmadı. Sonra bu axır vaxtda yoxlatdırmamışam. Aydındır sualınız. Təşəkkür edirəm. Xanımların sevimli sözüdür. Heç nəyim yoxdur, amma məndə problem çoxdur. Amma heç nə yoxdur ortada. Gedir, sən vurmadın, mən yıxılmadım. Bu problem hardan oldu? Yox, nəysə olmadan ya hamilə qalmamaq və yaxud da ki, hamilə olursa, düşük olursa, demək, hər hansı bir səbəb var. Heç nə yoxdur, olmur söhbəti deyil. Əgər polikistoz varsa, bu birbaşa hormonal problemdən bizə xəbərdarlıq verir. Və hamilə qalırıqsa, polikistozu olan xanım daha çox nəzarətdə olmalı. Demək, bu xanımda hormonal problemlər var. Və hamiləliyin getməsi üçün də müəyyən hormonlar var ki, onların miqdarı yuxarı olmalı. Məsələn, progesteron hormonunun yuxarı olmalı, miqdarı yuxarı olmalı ki, hamiləlik inkişaf etsin. Əks halda mütləq özdə hamiləliyin 12 həftəsinə kimi əks halda düşüklə nəticələnəcək. Ona görə də mütləq əgər polikistozlu xanımdırsa, hamilə qalan gündən müalicəsini aparmaq lazımdır. Əgər polikistozu varsa hamiləlikdən öncə və hamilə qalan günü
Artıq bizdə adət odur ki, 12 həftəsindən sonra gedim, birdən həkim nəsə yazar, birdən uziya salar, problem yaranar. Ona görə hamiləliyimizi bildiyimiz ilk gündən mütləq həkimə müraciət edin, müəyyən vasitələrlə hamiləliyi saxlamağa çalışsınlar və səbəb araşdırılsın. Bəlkə də hormonal problemdir, mən indi sizi bir yana yönəldərəm, tamam başqa bir problem, bəlkə cinsi infeksiyalar var, bəlkə hər hansı bir başqa, bəlkə laxtalanma sistemindən antifosfolipid sindromu var, bəlkə qalxana bənzər vəzin problemi var, həqiqətən Tutu xanım söylədiyi kimi. Yəni burada bir çox problemlər ola bilər ki. Araşdırmaq lazımdır. Səidə xanımın problemi görək nədir? Səidə xanım, hər vaxtınız xeyir olsun. Salam. Buyurun, sualınızı ünvanlayın. Səidə xanım. Bəli. Buyurun, sualınızı ünvanlayın. Həkim eşidir sizi. Doktor, mənim şeydi, elə uşağım bir şeydi. 6 dəfə abort olunmuşum, qalım uşağım. Uşaq... 6 dəfə hamilə olmuşuz. Uşağın heç biri qalmır. Bəli, 6 dəfə, 3 aylıq, 6 aylıq. Düşür, uşaq qalmır. Qalmıyor. Analizləriniz nə deyir? Deyir ki, qanında infeksiya var, amma heç bir şey tapılmır. Tapılmır. Aydındır. Təşəkkür edirəm sualınız üçün. Amma qanda infeksiya artıq tapılıbdır. Qanda infeksiya var deyirlər. Qanda infeksiya var, amma heç bir şey tapılmır. Yəni, qanda infeksiya artıq tapılıbdır, bu özü böyük rol oynayır. Hamiləliyi inkişafdan saxlayır, hamiləliyi infeksiyalaşdırır. Dölün inkişafdan qalmasına gətirib çıxardır. Düzdür, bilmədim hansı infeksiyadır, amma infeksiya varsa, o da özü də səbəb ola bilər. Yenə də aydınlaşdırmaq lazımdır. Səidə xanım, mən əminəm ki, sizin bir qovluq analizləriniz var. Bəli. Bir sumka bəlkə də. O analizlərinizi yığın, aparın Vital Klinikaya, Səltənət xanım baxsın, dəyərləndirsin. Hamilə qalmamış, məncə, müalicə Əlbəttə. Alın. Daha sonra sağ-salamat övlanınızı dünyaya gətirin. Yazıblar bizə, yorulmadınız? Yox, xoşdur. Gələn dəfə siz gələndə mən burada bir detoks çayı dəmləyəcəm, onu içə-içə söhbət edəyək. Çünki biz belə sual yağışına tutuluruq hər dəfə siz gələndə. Salam, zəhmət olmasa həkimə sual verərdi. Turbalığı bağlatmağın nəsə ziyanı ola bilərmi? İndidən təşəkkürlər. Uşaqlıq borularının orqanizmdə yeganə funksiyası hamilə qalmaqda iştirak etməkdir. Yəni, yumurtalıqdan yumurta hüceyrəni götürərək borularda mayalanır və uşaqlığa düşür. Yəni, bu sırf hamiləlikdə iştirak etmək üçündür. Yəni, bu turbalığın bağlanması gələcəkdə hamilə olmamağa ancaq mənfi təsirini göstərəcək. Yəqin ki, elə xanım buna görə soruşur. Amma dönə-dönə söyləmək istəyirəm ki, bu geri dönülməyən prosesdir. Yəni, bu turbalıq əgər bağlanırsa, yenidən nə vaxtsa ürəyim istədi, mən hamilə qalmaq istəyirəm, gedim turbalığımı açdırım, elə bir şey yoxdur. Ona görə bunu etməmişdən qabaq, dönə-dönə fikirləşmək lazımdır. Buyurun, daha bir tamaşaçımız var, Leyla xanım. Hə. Buyurun, hər vaxtınız xeyir olsun. Sualınızı ünvanlayın, Leyla xanım. Halo. Bəli, bəli, Leyla xanım, buyurun. Salamlayıram sizi. Əleykümə salam. Mənim qızım bir uşaq olub, qızımda 3 aylıq bir uşağı, mənfi rezusu var, yoldaşında müsbət qandı, ikindi, qızımda müsbət mənfi 3-dü. İndi qızım ikinci hamiləlikdə bir fəsadə olmaz ki, onda olsun uşağı. Aydındır sualınız, Leyla xanım, təşəkkür edirəm. Gözəl, elə bizim mövzumuzla da əlaqədardır. Mən bayaqdan içimdə qalmışdı, bəzi nüansları deməmişdim. Elə xanımın sualına əsasən, mən nüansları da söyləyəcəm. İkinci hamiləliyi də daha diqqətli olmaq lazımdır. İlk öncə xanıma cavab verim. Daha diqqətli olmaq lazımdır. Vaxtı-vaxtında ayda bir dəfə həmin o qanın rezusuna görə olan antitellər yoxlanılmalıdır. 35 həftəsinə kimi ayda bir dəfə, 35 həftəsindən sonra ayda iki dəfə olmaqla bu antitellər mütləq yoxlanılır. Antitel nədir? Biz söylədik ki, antigenlər, yəni rezus əgər orqanizmizə düşübsə, artıq yad cisim kimi qəbul ediriksə, orqanizmimiz ona qarşı xüsusi ordular ifraz etməyə başlayır ki, o ordu bədəndən çıxartsın uşağı. Yəni, çünki bu yad cisimdir. Çünki bu yad cisimdir. Və o biz hər ay yoxladığımızda məhz o antitelin miqdarıdır. Bu ordunun miqdarı artıbdır, azalıbdır, ya stabil qalıbdır. Və əgər bu ordu əmələ gəlməyibsə 38 həftəsinə, yəni bu antitellər əmələ gəlməyibsə 28 həftəsinə kimi, mütləq bunun qarşısını almaq üçün immunoqlobulin vurulmalıdır. Vacib şəkildə, əgər ilk hamiləlikdə xanımımız etməyibsə bunu, mütləq bu hamiləlikdə 28-ci həftəsində yoxlatdıqdan sonra o immunoqlobulini edin. Yəni, bunun mənfi təsiri nədir? Qana rezusunu, uşaqda nə fəsad törədə bilər? Biraz bundan da deyim, xanım anlayışda olsun. Orqanizmimizdə həmin o antitellər yarandıqdan sonra uşağın eritrositlərini, yəni qırmızı qan hüceyrələrini parçalamağa başlayır. Və bununla belə uşaqda anemiya başlayır. Orqanizmdə artıq bətin daxilində döldə anemiya başlayır. Çünki eritrositlər parçalanır. Və biz bilirik, qanı əmələ gətirən orqanlar qaraciyərdi dalaqdır və bunun işi gücləndiyi üçün qaraciyəri dalağı körpənin böyümüş olur, anemiya yaranır və kəskin anemiya fonunda da oksigen açılığı başlayır. Kəskin oksigen açılığı fonunda dölün ən ağır vəziyyətdə tələf olmasına, ən yüngül vəziyyətdə beyninin
yəni nevroloji problemlərinə, yəni beynin patologiyasına gətirib çıxarda bilər, daxili orqanların qüsuruna gətirib çıxarda bilər. Yəni daha diqqətli olmaq lazımdır və doğum evini seçərkən mütləq çox profilli doğum evi, yəni reanimasiyası olan, yeni doğulmuşların sırf reanimasiyası olan doğum evi seçilməlidir. Var mı Vital Klinikada? Əlbəttə Vital Klinikada bu şöbə var və həkimimiz professional reanimatoloq, neonatoloq həkimimiz var. Nəyə görə sırf reanimatologiyası olan klinika seçilməlidir? Çünki körpə doğulduqdan sonra ola bilər körpədə qan dəyişməsinə lazım ehtiyac duyulsun. Bunu da hər neonatoloq edə bilməz. O, yəni xüsusi qulluğa ehtiyac ola bilər. Aydındır. Şəfəq xanım. Bəli. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir Buyurun, olsun. Buyurun, sualınızı ünvanlayın həkimə. Zəhmət olmasa bir sualım var deyə cavablandırardınız. Bu 12-13 həftəlik hamiləlikdir. Uziyə gedib elə bir su bulanlıq göstərir. Yəni nədən ola bilər? Aydındır. Təşəkkür edirik sualınız üçün. Buyurun. Dölyanın mayının bulanıq olunur. Biz keçən verilişdə bundan dedim və yenə belə bir sual gəldiyi üçün sevinirəm. Çünki daha bir az da məlumat verəcəm xanımlara. Çünki diqqətsiz qoyurlar həqiqətən də bu mövzunu. Əgər dölyanın mayı bulanıqsa, demək dölün inkişaf etdiyi mühit bulanıqdır. Yəni döl biz necə çirkli hava ilə bizi bir divara otağa salsalar və ağzımızı bağlasalar, orada tüstü versələr, biz o tüstü ilə necə boğularıqsa, döl də həmin o çirkli mayının içində, bulanıq mayının içində o cür boğulacaqdır. Ona görə əgər belə bir vəziyyət çıxıbsa ultrasəs müayinəsində döldə hipoksiyada, oksigen aclığıdır, hər hansı bir narahatçılıq ola bilər, mütləq bunun qarşısını almaq lazımdır. Bunu öz başına yox, əlbəttə ki, həkimə müraciət etməklə, həkimin məsləhətlərini almaqla, düzgün qidalanmaqla, havada olmaqla, havada olan oksigeni qəbul etməklə, azalan terapiya ilə, yəni müəyyən bir həkimin başa saldığı, sizə anlatdığı məsləhətlərdən istifadə etməklə bunun qarşısını almaq lazımdır. Və bunun baş verməsinin səbəblərindən bir neçə səbəbi, bu anemiya ola bilər, bu keçirilmiş kəskin qrip virusu ola bilər, bu qanda olan infeksiya ola bilər. Yəni səbəbini də tapıb mütləq səbəbini aradan qaldırmaq lazımdır. Bir SMS-imiz var, onu səsləndirim, sonra daha bir tamaşaçımız var. Salam həkim, gəlinimizdə bir ay hamiləlik oldu, sonra poz oldu, 2 aydır ailə qrupdur. Ona müalicə lazımdırmı, yoxsa ailə qrupmağından 6 ayın keçməsini gözləyəkmi? Yox, əgər bir ilk hamiləliyi olubsa və hamiləlik pozulubsa, demək bu hamiləliyi pozan faktor var. O faktoru əlbəttə araşdırıb tapıb onu müalicə etmək lazımdır. Əlbəttə biz söyləyirik həmişə, əgər hamiləlik bir il ərzində baş vermirsə, bu halda ilk bir il ərzində baş vermirsə, bu halda müalicəyə ehtiyac duyulmur. Bir il gözləyib, bir ildən sonra müalicə etmək lazımdır. Amma bu digər bir haldır ki, artıq inkişafdan qalmış hamiləlik var. Olubsa, müalicə lazımdır. Aydındır. Səidə xanım dediniz. Nərgiz xanım. Bəli. Ay Nərgiz xanım, hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı eşidək. Mənim gəlinimin birinci uşağı oldu, qarnında öldü demək olar ki. İndi ikinci hamiləlikdir, 36-cı həftəlikdir. Deyir ki, həkim deyir ki, o ciftdə çürümə var. Bunu başa salsın görək, 36-cı həftəlikdə uşağı götürmək olar ya yox. Aydındır. Burada da bir sual veriblər. Hamiləliyin sonuna yaxın cift çürməsi niyə baş verir? Sualı da gəlib tamaşaçılardandır. Təşəkkürlər. Cavabı işləyək. Düzgün termini deyək, cift çürməsi yox, cift qocalmasıdır. Yəqin ki, xanıma da belə söyləyiblər. Xanım tam öz dilində söylədi bizə. Ciftin qocalması nədir? Ümumiyyətlə cift sırf hamiləlik vaxtında yeni əmələ gələn orqanda, orqanizmimizdə, qadın orqanizmində hamilə qalan kimi 12 həftəsinə kimi başlayır inkişaf etməyə və 12 həftəsində artıq inkişaf etmiş cift sırf uşağı qidalandıran orqandır. Və əgər ciftdə hər hansı bir patologiya, hər hansı bir narahatçılıq olarsa, demək dölün inkişafında bir problem olacaq, dölü qidalandıran orqan olmayacaq. Və 40 həftəsinə kimi cift vasitəsilə dölə qandır, qidalı maddələrdir, vitaminlərdir, minerallardır, yəni uşağın böyüməsi üçün lazım olan bütün maddələr gəlir. Və 40 həftəsində artıq cift öz inkişafını saxlayır ki, doğum baş versin. Yəni artıq dölü qidalandırmır ki, doğum prosesi baş verir. Əgər 36 həftəsində artıq belə bir proses varsa, ciftin vaxtından əvvəl qocalması gedirsə, bu dölün bətin daxilində inkişafdan qalmasına gətirib çıxarda bilər. Ona görə həqiqətən də belə bir faktor varsa, mütləq ya keysəriyyə yolu ilə, ya doğum olacaqsa doğum yolu ilə xanımı azad etmək lazımdır. Yəni döldə hipoksiyaya gətirib bradikardiya döyün ürək döyünməsinin zəifləməsinə və yoxda ki, əksinə olaraq tahikardiya güclənməsinə gətirib çıxarda bilər. Yəni böyük problemlərə səbəb ola bilər və ən qorxulusu da bətin daxilində inkişafdan qalmasına səbəb ola bilər. Ona görə belə bir faktor varsa, mütləq aradan götürülə bilər. Yəni bu 36 həftəlik hamiləlik sonlandırıla bilərmi? Bu artıq həkimin nəzarəti altında olmalıdır. Ağciyərlərinin açılması üçün xüsusi müalicə taktikası aparılmalıdır əlbəttə və yenə də reanimasiyası olan bir doğum evində keysəriyyə əməliyyatı ilə götürə bilər. Və sual var. Tutuq xanım, mən zülal itirirəm. Həkim cavablandırsın. Hamiləyəm, amma uşaq dəbərmir, tərpənmir.
Mən zülal edirəm, yəqin ki, sidikdə zülalın çıxması da hansı ki, hamiləlik vaxtında çox qorxulu faktordur. Biz hamiləliyin ikinci yarısının toksikozlarından belə bir toksikozları deyilən bir anlam var. Hansı ki, sırf sidikdə zülalın çıxması, yəni bədəndən zülalın itirilməsi, arterial təzyiqin qalxması, üzdə, əldə, bədəndə ödəmlərin olması və bu birlikdə hamiləlik nefropatiyasına, yəni böyrəyin problemlərinə gətirib çıxarda bilər. Alo, kimdir xəttə? Xəylə xanım. Buyurun, sualınızı ünvanlayın. Mən həkim, sizi salamlayıram, həkiminizi salamlayıram. Əleykümə salam. Mənim sualım bu idi ki, həkim, mən iki dəfə hamiləlik keçirmişəm, 6 həftəlik inkişafdan qalıb. Yəni, mikrobum vardı, qarmalani, hormona, bir ki, toksoplazma sabıqalar virusda, yəni mikroblarım vardı. Mikroblarda malicə götürdüm, onun üçün İndi də uşaq heç nə olmur. Yəni, hər şeydə malicə götürdüm də. İndi də uşaq qala bilmirəm. Hamilə qalmırsınız. Hamiləlik baş vermir. Aydındır mı sual, doktor? Təşəkkürlər. Səbəbi araşdırmaq lazımdır, nə səbəbdən qalmır. Əgər hormonal adı çəkdir, bəlkə hormonal problem var indi də hal-hazırda, bəlkə infeksiyalar olubdur, cinsi infeksiyalar, bunların özünün törətdiyi fəsadlar var, bəlkə boruları zədələyibdir, borularda iltihab gedib, boruların bağlılığına gətirib çıxardıbdır, bəlkə yumurtalığın iltihabına gətirib çıxardıbdır. Yəni, səbəbi araşdırmaq lazımdır, boş-boşuna hamilə qalmamaq mümkün deyil. Yəni, burada partnyor müayinə olunmalıdırmı bu dönəmdə? Mütləq, vacib şəkildə. Əgər infeksiya varsa, ilk öncə həm xanımın özü, həm yoldaşı paralel müalicə olunmalıdırlar. Çünki mən bir adamda əgər müalicəni apararamsa, ideal vəziyyətdə hər kəy tam arxayın, mən bilirəm ki, infeksiya yoxdur, bir aydan sonra yenidən o xanım mənim yanıma infeksiya ilə qayıdır. Niyə? Çünki yoldaşı müalicə almır. Yəni, burada cütlük bərabər müalicə almalıdır. Suxan xanım, mən bayaqki suala qayıtmaq istəyirəm. Nefropatiyanın, çünki həqiqətən ciddi bir sualdır və ciddi bir mövzudur. Və xanıma dönə-dönə söyləmək istəyirəm ki, əgər həqiqətən də sidikdə zülalın çıxması varsa, bunu elə-belə qarşılanmayın. Mütləq həkimə gedin, ehtiyac duyularsa stasionarda yatmağa ehtiyac duyula bilər, yəni yataq vəziyyətində olasınız. Burada sizin dölün həyatından başqa sizin öz həyatınıza təhlükədə ola bilər. Yəni, elə bir vəziyyətə gətirib çıxarda bilər ki, sizin öz həyatınız təhlükədə qalar. Ona görə mütləq həkimə müraciət eləsən xanım və stasionarda yerləşdirilsin, əgər ehtiyac duyularsa əlbəttə ki. Bizim neçə dəqiqə vaxtımız var? Son bir sualı verə bilərikmi? Aha, iki dəqiqəmiz var. 8 həftəlik hamilə idim, uşaq inkişafdan dayanmışdı, səbəbini bilmək istəyirəm. Niyə belə olub? Yəni, burada da müayinə lazımdır. Səbəbini mən söyləyə bilməyəcəm, amma araşdırdığımız müayinələrdən əlbəttə əsaslı səbəblər tapa bilərik. Və son sualımız, salam həkimin sualı. Mən 8 həftəlik hamilə olanda qanaxma ilə xəstəxanında müalicə aldım. Çiftin ayrılması diaqnozu ilə müalicə ilə qanım gəlməyi dayanmışdı. Bugün 12 həftəlik hamiləyim, amma qanlı infrazat arada 2 gün gəlir, dayanır. Həkim mənə deyib ki, uşaq böyüdükcə düzələcək, ancaq qorxuram. Yox, qətiyyən. Uşaq böyüdükcə bu narahatçılıq daha da get-gedə arta bilər. Əgər qanlı ifrazat varsa, bunu adi formada qarşılamayın. Narahatçılıq varsa, mütləq həkimə müraciət edin. Ola bilər, ciftin aşağıda yerləşməsi olsun. Yəni, hər dəqiqədə ciftin qopması ola bilər. Bu da yenə də dölün inkişafdan qalmasına, dölün düşünlə nəticələnməsindən başqa qanaxma fonunda özümüzə narahatçılıq verə bilər. Yəni, qanaxmadan öz həyatınız təhlükədə qala bilər. Ona görə adi qarşılamayın, mütləq həkimə müraciət edin. Bir də maraqlı bir sual var. İndi bilmirəm, burada necə cavablandıracaq bunu. Yazdım ki, burada uşaq hansıdır? Mənim başım çıxmır axı. Mənim də başım çıxmır. Burada uşağın başıdır. Burada uşağın başıdır və uşağın bədəni artıq düşməyibdir. Necə, uşağın bədəni düşməyib? Bu uşağın başıdır və uşağın bədəni artıq düşməyibdir. Bir səsi orada qalıb. Siz bir dənə də şəkil istəyin öz ultrasəs həkiminizdən. Doktor, çox sağ olun. Minnətdarım sizə. Əziz xanımlar, sağlam olun, sağlamlığınızı sağlam ikən qoruyun. Sabah eyni saatda yenidən iş başında olacaq. Salamat qalın.